məsələn, özümün cəza çəkməmi, məsələn, olan iki saylı cəza çəkmə məsələsindən danışa bilərəm. Sanitar qovuşaqlar, ayaq yolları ümumiyyətcə çox yararsız vəziyyətdə olurdu. Su kranları tez-tez, məsələn, sıradan çıxırdı. Su kranlarını dəyişmək öhdəli məhkumların üzərinə qoyulurdu hətta. Mən 13, 14 və 17 saylı cəza çəkmə məsələlərində olmuşam. 14 saylı cəza çəkmə məsələsində su gəlmirdi, su saat hesabı gəlirdi. Gündə məsələn 2 saat, 3 saat su gəlirdi. Hər cəhətdən problem yaşanırdı 14-də. Kanalizasiya tullantılarının toplanma yeri. Ora dəfələrlə daşırdı və kolonun ümumi gəzinti meydançasını, həyətini çirkab suları tamamilə götürürdü. Azərbaycanda həyat çöldə necə isə içəridə də elədi. Yəni, kimin pulu varsa müalicə oluna bilirdi, kimin pulu yoxdursa müalicə olunmurdu. Yəni, pulu olmayan kasıb insanlara sadəcə, yəni, gedir də kimi yanına ən yaxşı ehtimalda bir dənə parasitamol ya bir dərmi, ağrı kəsici verdilər, dirdilər, çıxı gedir. Cəza çəkmə müəssisəsinin sançası olur, tibbi yardım bölmələri. Orada müəyyən palataları var, bir neçə dənə. Bir çox kolonda şahid olmaq olar ki, bu palatalar bəzi imkanlı dustaqlara pul qarşılığında satılır, onların xüsusi qalması üçün. 14 saylı cəza çəkmə müəssisəsində daş karxanası aktiv vəziyyətdə idi. Və bu da sentyabrdan, oktyabrdan etibarən hava biraz küləkli külək başlayandan etibarən o toz zona daxil olurdu və bütün zondakı baraklar alaq-bax vəziyyətdə olurdu və düşünün ki, o toz insanların boğazına gedirdi. Zonda da 980 civarında məhkum var idi. Yəni, hər 15 nəfərdən biri artıq aktiv virus daşıyıcısıydı ki, onlardan da sadəcə 10-15 nəfəri göndərdilər müalicə müəssisəsinə, ixtisaslaşdırılmış müalicə müəssisəsinə, hansısa ki, vərəmlə mübarizə aparır. Qalanları yenə zonda qaldı və hətta o insanlardan üçü zonda öldü. Daha sonra ölümcül vəziyyətdə olan 3 nəfər isə göndərildi müalicə müəssisəsinə və sonradan xəbər aldı ki, onlar da müalicə müəssisəsində ölüb. Dörd nəfərlik bir balaca kupedə qarşında yatan insanla səhər məsafən 14 saylı cəza çəkmə müəssisəsində 50 santim idi. Yəni, o qədər yaxın idi və insanlar demək olar ağız-ağıza yatırdılar. Və bu da istənilən halda zonda bir nəfər belə xəstə varsa artıq hamıya yayılmaya gətirib çıxardır. Nəzarətçilər məsələn bir gün işləyirlər, 3 gün evdədirlər və bir gün işləyəndən sonra onlar gedirlər evlərinə. Və bu adamlar da çöldən, ya çöldən xəstəlik gətirə bilərlər, ya da zonda hansısa xəstəlik varsa bunu evə daşıya bilərlər, evdəkilərinə yoluxdura bilərlər. Və ona görə indiki şəraitdə ümumiyyətlə bu koronavirusun bu qədər çox yayıldığı bir dövrdə penitensiar xidmət özü də bunlara diqqət etməlidir. Nəzarətçilər ya xüsusi rejim altında saxlanmalıdır, ya yoxlanmalıdır evə buraxılarkən. Çünki bu adamlar ya zona virus gətirə bilərlər, ya zondan virus apara bilərlər evlərə və bir nəfər aparsalar və adam 3 gün çöldədir və 3 gün ərzində də nə qədər adamı yaya bilər. Bunları düşünsək, çox vəziyyət çox bərbaddır.